Hə, şimdi nənəmdir bizə qonaq gəlir. Mən də geçən dukovkada oyunun qolunu bişirəcəm. Bunu öncə falqanı kəsirəm. Böyle kəsməliyəm ki, oyunun qolunu falqaya tikəcəm ki, geçən pişsin. Səs-küydən bilmirəm mənə eşidirsiniz ya, yox. Kəsdim falqamızı. Bu hazır. Sonra burada sos hazırlamışam. Daha doğrusu sos. Düz dedim də. Sos. Hə, hazırlamışam. Bunun içine nə əlavə eləmişəm? Soya, zeytun yağı. Bir dənə bir şeyim var. O benim sekretimi söylemiyorum. Və bəzi ədviyyatlar əlavə etmişəm. Və duz. Duz istiyordum. Əlavə eləyəcəm. Hə dostlar. Sevgini gönderdik parka. Sevgi parka getdi. Dedim hava qəşəngdir. Nənəm də bizə qonaq gəldi. Dedim çıxım balkonda oturağın çay içəyim. Bu arada sizə nə deyim? Bunu keçən dəfə suya ilə hazırlamışıq. Belə bir protein mənbəyidir, şəkərsiz. Yəni şirniyyat gedir də bu. Bu da şirniyyatdır, amma dietik sayılır da əslində. Sadəcə olaraq bol vitaminlidir. Burada var xurma, qurusu və ləpələr. Biz xurmanın qabığını soyduq, doğramaçdan keçirtdik. Doğramaçda doğrayıcıda nədir onlar? Ondan keçirtdik. Sonra qəşəng ləpələrin hamısını qovurdum. Mən nə vurdum? Fındıq, qoz, badam. Ama siz zövqünüzə görə vura bilərsiniz. Qovurduq, sonra onu doğrayıcıdan keçirtdik. Sonra ikisini də qarışdırdık bir-birinə, top halına gətirdik. Bu Instagramda boş olmuyor da, sözünü deməmiş kəsir. Hə. Qəşəng əlinizdə onu bir top formasında eləyirsiniz. Sonra üstünə də kakos əlavə eləyirsiniz sadəcə olaraq. Kakos içinə bizdə suyel baxır. Kakozdur, bir də xurmanın qabığını soymaqda o işte suyel baxırdı bax. Böyle bir şeydir. Gerçekten bunları hazırla bırak satışa. İndirsən suyel. Məncədən. Qəşəng pul var o işte. Bir hazırlayaq ikimiz. Nihayət məktəbin yoxdunuz. Mənim də toyum yoxdur. Bütün günü hazırlayaq. Pakovkanı da verəlim nənəm eləyəm. Ürəyiniz yerinə düşdü mü Sevgi xanım? Anaya gül alınmışdı, sen qalmışdın. Ne alıblar? Baxım Aygün, çəkil görüm. Bu nədir xalası? Bu nədir ki? Au, nədir o kızım? Anadan qalma geri. Hə dostlar, Sevgini gönderdik parka. Sevgi parka getdi. Dedim hava qəşəngdir. Nənəm də bizə qonaq gəldi. Dedim çıxım balkonda oturağın çay içəyim. Bu arada sizə nə deyim? Bunu keçən dəfə suya ilə hazırlamışıq. Belə bir protein mənbəyidir, şəkərsiz. Yəni şirniyyat gedir də bu. Bu da şirniyyatdır, amma dietik sayılır da əslində. Sadəcə olaraq bol vitaminlidir. Burada var xurma, qurusu və ləpələr. Biz xurmanın qabığını soyduq, doğramaçdan keçirtdik. Doğramaçda doğrayıcıda nədir onlar? Ondan keçirtdik. Sonra qəşəng ləpələrin hamısını qovurdum. Mən nə vurdum? Fındıq, qoz, badam. Ama siz zövqünüzə görə vura bilərsiniz. Qovurduq, sonra onu doğrayıcıdan keçirtdik. Sonra ikisini də qarışdırdık bir-birinə, top halına gətirdik.